Artıq müxtəlif pandemiya xəstəxanalarında müalicə alan 15 ağır xəstəyə 9 donordan alınan immun plazma ilə 21 dəfə konvalesent plazma infuziya aparılıbdır və 4 xəstədə müsbət dinamika, 3 xəstədə isə yaxşılaşma müşahidə edilib. İmmun plazma müalicəsi bir çox xəstələrdə bir neçə dəfə aparıla bilər. Donorlar 14 gün sonra təkrar plazma hədiyyə edə bilərlər. Təbibdən verilən məlumata görə hazırda süni tənəffüs cihazına bağlı və vəziyyəti kritik olan xəstələr var. Aparılan təcrübə göstərir ki, bu xəstələr üçün konvalesent plazma müalicəsi çox effektlidir.